أغن همان تلع فرس عايسيج دارمز تلع فردا بزمشن نبيل داود نبيل داود نبيل داود بزمشن بير التخرير حاضر ليبتا بخا غن نوزارنا قوم شرقا ومسلاتا بيجون بز برده ترى فردايو بالرسمنا اللي قام زوار استاذ عباسنان قالم بلا متشا يرخ برسم لارا نشكل يابي من başladım رسمدا küçüklükten uşaklıktan ilə ibtidai mərhələsən ilk o qıla yazılanın rəsm eləyirəm. Valla mənim elhamdə mövhibəm vardı. Yadıq yardım gördüm inkəval evdən babamla büyük qardaşımla okuldadık öğretmenler, resim öğretmenleri gene yardım elədilər. Baxdılar, yani resim eləyəm, mənə yardım çox elədilər. Bu eləmli resimlər çox, mənim çox işim bu yağlı boyaqdır, zeyti boyaqdadır. Su boyağındadık işləyibəm, bəs çox məhəl yağlı dişlərim, həzz elərim bu yağlı dişləmək. Yani. Mənim çox resimlərim bu bizim məsələn əski şeylərimizdən abramaq turati işlərimizdən qalağımız var, bağımız var. Əvvəl məsələn geyimlər nə idi? Müşkil şey, turati idi çox, vaqiəi yani. Mən çox sərgilərdə, çox məartlarda şərkiyim, elhamdülillah. Tlafarda, yani elhamdülillah, nə qədər məarad olubsa, mən içində hazırlıq edibəm. Resimlərim hazırlıq edibdi içində. Biz adıq davad gəlir hökumət qapısında olan müəssəsələrdən, o münaddamalardan, o əhzəblərdən tlafar üçün də. Yazdadıq, elhamdülillah, musuldadıq, çox şərikliyibəm yenə sərgilərdə. Gətiribəm birinci şey, gətiribəm, elhamdülillah, hədiyyə şey alıbəm. Elhamdülillah tlafar qurtuldu Daişdən, təhrirdən sonra bizə gəldi çox dəvət, dedilər istəyir, tlafarı vəziyyət o qılların, duvarların, belə ami yerlərdə istəyir, dedilər içində ləvhat yardım edəyəz bizə. Elhamdülillah biz də tlafarı yox, tlafarın xizmətinə gəldik, mən qeyr rəssamlar tlafardan. İşlədik çox okulların duvarlarında, ləvhat elədik. Tlafarın şeysində abırıyo, harranmaqdan, əskərlərimizin şeysindən abırıyo şey, vacibətlərindən. Elhamdülillah, tlafar zəngindir çox mövhibələrdə. O, xasatan rəsimdə. Vardı bizdən öqdəki ustalarımız, rəssamlarımız. Xumsu başımızın adı, salamın Xumsuna. Vardı üstə Səid İsə. Yani alemiyen maşallah meşhurdu. Var üstü Suud gene maşallah mevhibe çok özünde bir zor mevhibesi var. Üstad Ahmet Kenne, Üstad Yahya, Üstad Ali, Xumsu başı müsünədi. Biz mən ay çox özlərindən feyda gördüğüm, yani bir çox oturdum qalxdım billərincə Üstad Suud ilə Üstad Ahmet, Ahmet Kenne. Bu ikisi yani çox feydaları oldu. Hatta o qılda Üstad Əhməd məni oxutdurdu. Üstad Suud arxadaşım idi, yəni bu rəsim şeysində mənə çox yardım elədi. Yəni təcrübə də həm gördü özəlim. Çox, çox gördüm. Unutmanım fədirləri. Bakılıqları unutmanım əbət. Günaydın vatanım proqramına Tərəfəl ölkəsindən Nəbil Davudoğlu. Değerli seyircilerimiz, güzelim Telafer'den meslektaşımız Nebil Davudoğlu bir güzel vetere yapmıştı bizim için. O da kabiliyetli bir insan ki her vakit sergilerde katılır ve her vakit işlediği işler bellidir bütün dünyaya.
Doğrusu Telafer çok yetenek, çok yetenek var Telafer'de. Eğer resimden olsun, eğer hattan olsun, eğer müzikten olsun, eğer yazarlardan olsun, eğer ses sanatkarından olsun. Yani bu ressamımız da güzel bir şekilde konuştu. Böyle Telafer'in tehririnden sonra yani Telafer Daesh halinden kurtulundan sonra başladık biz bir mecmua yani ressamlar ve hattatlar. Telafer'in duvarlarında güzel resim etmeye ve hat yazmaya ve çok davetiyeler de gelir bizim için ki sergi orada kurulsun ve katılagan. Yani hakikaten biz diğer Türkmen milleti her vakit fikir sahabedir. Türkmen milleti her vakit öyle gelen insanlardan sayılır başka dillere göre. Sağ olsun Nebil Davutoğlu bir güzel ve tereye var olsun.